Gənclik Mərkəzində Naxçıvan Muxtar Respublikasının yaradılmasının 95 illik yubileyi ilə əlaqədar yeniyetmələr arasında oxunması zəruri olan kitablar əsasında nə, harda, nə zaman intellektual oyununun Naxçıvan Muxtar Respublika birinciliyi təşkil edilib? Oyun 2 turdan ibarət olmaqla hər turda 12 sual səsləndirilib. Suallar Guy de Maupassant-ın Gombul, Ernest Hemingway-in Qoca və Dəniz, Antoine de Saint-Exupéry-nin Balaca Şahzadə, Şamil Cəmşidin Dədə Qorqud dastanları və təmsillər kitabları əsasında hazırlanıb. Muxtar Respublika birinciliyində Kəncəli rayonunun Galaktika komandası birinci, Naxçıvan şəhərinin Nuh yurdu komandası ikinci, Zulfa rayonunun Qələbə komandası isə üçüncü yerlərə layiq görülüb. Sonda qalib komandalara Gənclər və İdman Nazirliyi tərəfindən kubok və diplom, komanda üzvlərinə isə fəxri fərman və oxunması zəruri olan kitablar siyahısına daxil olan Azərbaycan 21-ci əsrin və 3-cü minilliyin ayrıcılığında kitabı təqdim olunub. Oyunun keçirilməsində məqsəd oxunması zəruri olan kitabların gənclər və yeniyetmələr arasında təbliğinə nail olunması, Muxtar Respublikada yeniyetmə və gənclərin daha geniş kütlənin intellektual fəaliyyətə cəlb edilməsi, onlar arasında sağlam elmi rəqabət mühitinin yaradılmasıdır. Mən Məmməd Əvəli, Kəncəli rayon Qarabulaq kəndi 2 nömrəli tam orta məktəbdən qalxmış yarışa. Komandamız Qalatik komandası idi və biz yarışda birinci yeri layiq görüldük. Yarış tamamilə şəffaf keçirildi və suallar çox yaxşı idi. Belə yarışların keçirilməsi şəhərlərin dünya görüşünün artması üçün çox önəmlidir. Mən Hümbətova Aydan, Naxçıvan şəhər 7 nömrəli tam orta məktəbdən qatılmışam. Yarışma maraqlı idi. Rəqiblərimiz də zəif deyildi. Belə rəqiblərin qarşısında ikinci yer tutmanın özü də bir mükafatdır. İnşallah gələn yarışlarda çox çalışırıq, birinci yerə layiq görülərik. Elnurə Tahir, Toğrul Qurbanov, xəbərlər.